Bakı Dövlət Universitetində tanınmış kimyaçı alim, Milli Elmlər Akademiyasının həqiqi üzvü, əməkdar elm xadimi Rəfiqə Əliyevanın 85 illik yubileyinə həsr olunmuş tədbir keçirilib. Əvvəlcə Rəfiqə Əliyevanın yaradıcısı olduğu və rəhbərlik etdiyi ekologiya, kimya və ətraf mühitin mühafizəsi elmi tədqiqat laboratoriyasının qarşısında onun xatirəsinə ucaldılmış barelyefin açılışı olub. Daha sonra isə keçirilən tədbirdə çıxış edən universitetin rektoru Abil Məhərrəmov Rəfiqə Əliyeva ilə bağlı xatirələrini bölüşüb. Rektor qeyd edib ki, 450-dən artıq elmi əsərin 25 dərsliyi və dərs vəsaitinin 20 patentin müəllifi olan Rəfiqə Əliyeva bir sıra elmi şuraların və cəmiyyətlərin üzvü olub. Onun rəhbərliyi altında 20-dən çox fəlsəfə və elmlər doktorları yetişdirilib. Təhsil naziri Mikayıl Cabarov isə çıxışında bildirib ki, Azərbaycanda kimya elminin inkişafında akademik Rəfiqə Əliyevanın müstəsna xidmətləri olub. Rəfiqə Əliyeva böyük alim olmaqla bərabər nümunəvi pedaqoq, qayğıkeş alim idi. Digər çıxış edənlər isə alimin Azərbaycanın ictimai-siyasi həyatında da fəal rol oynadığını bildiriblər. Tədbir məruzələrlə davam etdirilib. Bir sözdən mənalı məzmunlara çox səhv. Ürəkdən kim haqqındasa söhbət açmaq istəyirsə, o həqiqətən yaxşı alınır. Yəni, ürək sözləri, səmimi sözlərin ürəkdən gəlir. Mən Rəfiqə xanım haqqında söz deyəndə, ürək sözlərimi deyəndə, nitq deyəndə, o böyük obraz, qadının obrazı, böyük alimin, böyük ananın, böyük insanın obrazı daima gözümün qabağında olur. Bilirsiniz, həqiqətən alimlik, müəllimlik olduqca böyük bir insanlar qabağında, cəmiyyət qabağında böyük xidmətdir.